Natura jurnalında bildirilir ki, Filippinin Lusona adasındakı Kalio mağarasında 3 şəxsə məxsus olan barmaq və but sümüklərinin, həmçinin dişlərin qalıqları aşkar edilib. Onların yaşının təqribən 50-67 min il arası olduğu qeyd edilir. Tədqiqatçıların rəyinə görə tapılan fraqmentlərin morfoloji əlamətlərinin məcmuası deməyə əsas verir ki, bu qalıqlar indiyədək məlum olan insan növlərinə, o cümlədən də Homo florensiensisə, nə də Homo sapiensə aid deyil. Bu qalıqlar tamamilə yeni insan növünə aiddir və onun tapıldığı Luson adasının adına uyğun olaraq Homo lusoniensis adlandırılması qərar alınıb. Alimlərin rəyinə görə yeni insan növünün tapılması Afrikadan kənarda onun müxtəlif növlərinin olduğunu deməyə əsas verir və təkamülün çox mürəkkəb xarakterini təsdiq edir.